Əziz uşaqlar, bugün biz sizinlə insanın müvaziniyyət və eşitmə orqanı haqqında danışacağıq. İnsanın eşitmə və müvaziniyyət orqanı qulaqdır. Qulaq insanda 3 əsas şöbədən ibarətdir. Xarici qulaq, orta qulaq və daxili qulaq. Xarici qulaq, xarici qulaq seyvanından və xarici qulaq keçəcəyindən ibarətdir. Xarici qulaq seyvanı, burada da görürük biz onu, gələn səs dalğalarını tutaraq onu keçəcəyə göndərir. Keçəcəyin divarında çoxlu qulaq kirvəzləri yerləşir. Onlar xüsusi maye ifraz edirlər. Bu maye sarımtıl rəngdə olub, hava ilə gələn toz hissəciklərini və onların üzərində yerləşən mikrobları zərərsizləşdirir. Həmçinin bunun divarında çoxlu miqdarda tükçüklər vardır. Bu tükçüklər də elə titriyir ki, həmin mayenin xaricə doğru axıdırlar və ziyan vurmağa qoymurlar. Xarici qulaq keçəcəyi təbil pərdəsi ilə qutarır. Təbil pərdəsindən sonra isə orta qulaq başlayır. Orta qulaq təbil pərdəsinə birləşmiş çəkic, zindan, daha sonra isə üzəngi sümüyündən təşkil olunmuşdur. Bunlar eşitmə sümükləri adlanırlar. Onlar titrəmə nəticəsində təbil pərdəsinin səsin amplitudunu 20 dəfəyə qədər gücləndirirlər. Burada həm də boşluq var. Buna orta qulaq boşluğu deyilir. 1 kub santimetrə yaxın hava olur və həmin boşluq eşitmə borusu, Yevstax borusu vasitəsilə burun udlağa birləşir. Bunun da böyük əhəmiyyəti var. Təbil pərdəsinə həm xaricdən, həm də daxildən düşən havanın təzyiqi onun normal vəziyyətdə qalmasına kömək edir. Daxili qulaq sümük labirintdən və onun içərisində yerləşən pərdəli labirintdən təşkil olunmuşdur. Bunlar bir-birinə perpendikulyar olan 3 yarım dairəvi kanaldan, girdə oval torbacıqlardan və ilbizdən təşkil olunmuşdur. Lakin girdə oval torbacıqlar və 3 yarım dairəvi kanal bunlar vestibulyar aparat əmələ gətirir. Lakin eşitmə reseptorları ilbizdə yerləşir. Pərdəli labirintin içərisində maye olur. Titrəyişlər həmin mayeyə ötürülür. Nəticədə eşitmə reseptorları dalğanın təsirindən qıcıqlanır və onu sinir impulsuna çevirir. Sinir impulsu isə eşitmə siniri vasitəsilə böyük yarımkürələr qabığının gicgah payındakı eşitmə nahiyəsinə ötürülür və biz burada səsləri ayırt eləməyi bacarırıq. Lakin 3 yarım dairəvi kanal və girdə oval torbacıqların içərisində xüsusi balaca daşlar olur. Ən çox da girdə oval torbacıqların içərisində və bunlar bizim bədənimizin normal vəziyyətdə qalmasına nəzarət edirlər. Siz yəqin ki, nəqliyyatda və yaxud da divanda oturub mürgüləyən adamı görmüşsünüz. Baş yavaş-yavaş aşağıya enir, lakin birdən qəflətən insan başını yuxarıya dik qaldırır və gözlərini də açır. Bəs bu nəyin hesabına oldu? Ona görə ki, həmin burada yerləşən reseptorlar bizim düzgün dayanmamıza nəzarət edirlər. Əgər birdən-birə insanda o hadisə baş verirsə, o deməkdir ki, biz başımızı çox aşağıya salmışıq. Bu zaman həmin bu daşlar, hansı ki, oval və dairəvi kisəciklərin içərisində olur, bu daşları bu şəkildə də görürsünüz, çox xırdadılar, onlar yerlərini dəyişir. Yerlərini dəyişən kimi müvazinət reseptorlarının başqaları qıcıqlanır. Ona görə də o saat həmin boyun əzəllərinə sinir impulsları gəlir və beləliklə də insan başını qəflətən qaldırır və bunun nəticəsində həm də ayılır. Bu orqanın bizim üçün çox böyük əhəmiyyəti var. Hətta bəzən qaranlıqda və yaxud da ki, gözümüzü yumduqda biz düz getməyi bacarırıq. Bu, müvazinət orqanının işi ilə əlaqədardır. Amma çəkisizlik şəraitində bu orqan artıq normal şəkildə fəaliyyət göstərə bilmir. Ona görə də çəkisizlik şəraitində biz ətrafda səmti ancaq gözlərimizlə müəyyən edirik. İnsanın eşitmə orqanı incə orqandır və ona görə də onun təmizliyinə də riayət eləmək lazımdır. Yüksək səsə qulaq asmaq olmaz. Məsələn, bəzən uşaqlar qulaqçıqları qulaqlarına qoyub musiqiyə çox yüksək səslə qulaq asırlar. Bu, olduqca ziyanlıdır. Hətta siz yəqin ki, təyyarə meydançalarında insanların qulaqlarına qoyduqları tıxacları görmüsünüz. Çünki çox yüksək səs hədsiz dərəcədə eşitmə orqanının işinə də, sinir sisteminə də mənfi təsir göstərir.
Bundan başqa, xarici qulaq keçəcəyinə sancaq, çöp, nəyisə salmaq qətiyyən yaramaz. Düzdür, burada bəzən tıxac yaranır, qulaq kiri yaranır, amma bunu həkimin nəzarəti altında təmizləmək lazımdır. Yəni, bunu həkim etsə daha yaxşı olar. Beləliklə də, bugün biz sizinlə daxili qulaqdakı həm müvazinət orqanı, vestibülyar aparat, həm də eşitmə orqanı ilə tanış olduq. Dərsin sonundakı tapşırıqları yerinə yetirməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu kimyəvi tarazlıqdır. Erlenmə yer kolbasına bir qədər su töküb, ağzını tıxasla bağlayıb qızdırdıqda yavaş-yavaş buxarlanma müşahidə olunur. Buxarlanma sürətlənir get-gedə və sonra görürük ki, buxarlanmanın sürəti azalır, su artıq kondensləşir və geri qayıdır. Bilirsiniz ki, kondensləşmə buxarın mayeyə çevrilməsidir. Bu zaman kondensasiyanın sürəti artır və elə bir an gəlib çıxır ki, maye buxar tarazlığı yaranır. Buxarlanma ilə kondensləşmənin sürəti bərabər olur. Bax, bu hal tarazlıq halı hesab olunur. Tarazlıq halı dönən reaksiyalarda baş verir. Bilirsiniz ki, reaksiyalar iki cür olur. Dönən reaksiyalar və dönməyən reaksiyalar. Dönməyən reaksiyalarda, bax, reaksiya daxil olan maddələrin qatılığı tam sərf olunur. Bunlar axıra qədər gedən reaksiyalardır. Bu reaksiyalar zamanı çöküntü, qaz, su alınır. Lakin dönər reaksiyalarda görürsünüz ki, reaksiya daxil olan maddələrin qatılığı tam sərf olunmur. Maddələrin bir hissəsi reaksiya daxil olur, bir hissəsi isə reaksiya daxil olmamış qalır. Ona görə də əyri, bax, bu şəkildə yaranır. Dönən reaksiyalarda reaksiya daxil olan maddələrin sürəti əvvəlcə çox olur, amma get-gedə azalır. Lakin alınan maddələr çoxaldıqca əksinə gedən reaksiyanın sürəti artmağa başlayır. Və elə bir an yaranır ki, düzünə gedən reaksiyanın sürəti əksinə gedən reaksiyanın sürətinə bərabər olur. Bu düzünə gedən reaksiya, bu da əksinə gedən reaksiya sürət bərabərləşir. Kimyəvi reaksiyanın bu halına kimyəvi tarazlıq halı deyilir. Reaksiya daxil olan maddələrdən qalan və alınan maddələrin qatılığı tarazlıq qatılığı hesab olunur. Tarazlıq qatılığı tarazlıq halındakı qatılıqdır. Gəlin baxaq. Dəm qazı oksigenlə qarşılıqlı təsirdə olduqda karbon qazı alınır. Reaksiya daxil olan maddələr oksigen qazı, bir də dəm qazıdır. Dəm qazı 6 moldan 4 mola qədər azalır. Deməli, 2 mol reaksiya daxil olur, 4 mol isə reaksiya daxil olmamışdır. 4 mol tarazlıq qatılığıdır. Oksigen qazı 6 moldan 5 mola qədər sərf olunur. Deməli, 1 mol reaksiya daxil olandır, 5 mol isə tarazlıq qatılığıdır. Karbon qazı isə 2 mol alınır. Deməli, 2 mol karbon qazının tarazlıq qatılığıdır. Gəlin, buna aid bir məsələyə diqqət edək. Qrafika əsasən baş verən reaksiyanın tənliyini göstərir. Bunun üçün qrafika baxaq. X və Y reaksiya daxil olur. Z və T reaksiya nəticəsində alınan maddələrdir. X maddəsi 0,6 moldan 0,3 mola qədər qatılığı azalır. Yəni, burada reaksiya daxil olan 0,6-dan 0,3-ə qədər 0,3-ü çıxsaq 0,3 moldur. 0,3 mol Y reaksiya daxil olur. X maddəsi isə 0,6-dan 0,5 mola qədər azalır. Burada 0,6-dan 0,5-i çıxanda 0,1 mol X reaksiya daxil olmuş olur. Ancaq alınan Z maddəsinin qatılığı 0,4-dür və T maddəsinin qatılığı 0,1-dir. Burada əmsallar bilirsiniz, kəsirli ədədlərlə göstərilmir. 10 dəfə rəqəmləri artırsaq, onda 1 mol X hesab olunur, 1 əmsala yazılmır. 3 mol Y-dir, əmsala 3 yazırıq. 4 mol Z alınmış olur, 1 mol da T alınmış olur, əmsala bunu yazmırıq. Bizim reaksiyanın tənliyi bu oldu. Əgər reaksiyaya AB maddəsi daxil olubdursa və reaksiyanın nəticəsində D və Y maddəsi alınıbdırsa, düzünə gedən reaksiyanın sürətinin kinetik tənliyi belə olur. V düz bərabərdir, K düz, K
bilirsiniz, sünnet əmsalıdır. A maddəsinin qatılığı, əmsal A'dır deyin yuxarıda yazırıq. B maddəsinin qatılığı, əmsal B'dir deyin yuxarıda yazırıq. Bu, düzünə gidən reaksiyanın kinetik tənliyidir. Əksinə gidən reaksiyanın kinetik tənliyi K, X, D maddəsinin qatılığı qüvvətdə D yazırıq. E maddəsinin qatılığı qüvvətdə E yazırıq. Əgər reaksiya tarazlıqdadırsa, düzünə gidən reaksiyanın sürəti, əksinə gidən reaksiyanın sürətinə bərabər olduğu halda, həmən bu V düz və E əksin kinetik tənlikləri bir-birinə bərabər olur. Bunu bu şəkildə yazsaq, K düzün, K əksə nisbəti bərabər olur. Alınan maddələrin tarazlıq qatılıqları hasilinin başlanğıc maddələrin tarazlıq qatılıqlarına nisbəti. K düz və K əksi K ilə işarə etsək, K tarazlıq sabiti adlanır. Deməli, onda tarazlıq sabitinə belə tərif verərik. Tarazlıq sabiti alınan maddələrin tarazlıq qatılıqları hasilinin başlanğıc maddələrin tarazlıq qatılığı hasilinə nisbətinə bərabərdir. Gəlin belə bir məsələyə baxaq. Bu qrafikə əsasən X, Y-lə reaksiya daxil olur, Z maddəsi alınır. Bu reaksiyanın tarazlıq sabitini hesablayaq. Uşaqlar, biz dedik ki, başlanğıcdan qalan və alınan qatılıq tarazlıq qatılığı hesab olunur. Deyək ki, X maddəsi 7 moldan 5 mola qədər sərf olunubdur. Onda neçə mol reaksiyaya giribdir? 2 mol. 2 mol reaksiyaya giribdir, 5 mol tarazlıq qatılığıdır. Deməli, X-in tarazlıq qatılığı 5-dir. Y 7 moldan 4 mola qədər sərf olub. 7-dən 4-ünü çıxanda 3 mol reaksiya sərf olunan qatılıqdır, 4 mol tarazlıq qatılığıdır. Y-in tarazlıq qatılığını yazırıq. 2 mol Z maddəsi alınır, Z-in tarazlıq qatılığı 2-dir. Onda tarazlıq sabiti, bax bu düsturla hesablandığı üçün, onda alınan maddənin tarazlıq qatılığının, başlanğıc maddələrin tarazlıq qatılığının hasilinə nisbəti bizə 0,1 rəqəmini verir. Tarazlıq sabiti 0,1-dir. Reaksiyanı biz bu şəkildə yazıb, yuxarıda, reaksiya sərf olunan qatılığı qeyd edirik. Başlanğıc qatılığı bax, burada qeyd edəcəyik. Tarazlıq qatılığı da burada qeyd edəcəyik. Tarazlıq qatılığı bərabərdir. Başlanğıc qatılıq, çıxaq, reaksiya sərf olunan qatılıq. Reaksiya sərf olunan qatılıq bərabərdir. Başlanğıc qatılıq, çıxılsın, tarazlıq qatılığı. Və başlanğıc qatılıq, reaksiya sərf olunan qatılıqla tarazlıq qatılığının cəmindən ibarət olur. Gəlin, belə bir məsələnin izahına baxaq. Deyək ki, reaksiyaya daxil olan maddələr azot və hidrogendir, alınan maddə amoniakdır. Burada azotun, hidrogenin, amoniakın tarazlıq qatılıqları verilmişdir. Azot və hidrogenin başlanğıc qatılığını hesablamaq tələb olunur. Biraz əvvəl yazdığımız ifadə kimi hər birisinin qiymətini öz yerində yazsaq, belə bir şəkil alınır. Deməli, azotun tarazlıq qatılığı 0,8-dir, hidrogenin tarazlıq qatılığı 0,4-dür, amoniakın tarazlıq qatılığı yenə də 0,4-dür. Biz başlanğıc qatılığı tapmaq üçün hökmən reaksiya sərf olunan qatılığı bilməliyik. Bunun üçün əmsallarına baxırıq. 1 mol azot reaksiyaya girəndə 2 mol amoniak alınır, 3 mol hidrogen reaksiyaya girəndə 2 mol amoniak alınır. Gəlin, azotun da hidrogenin də reaksiyaya sərf olunan qatılığını hesablayaq. Deməli, 1 mol azotdan 2 mol amoniak alınır. Onda 0,4 mol amoniak alınmışdırsa, neçə mol azot reaksiyaya girir? 0,2 mol. Onu reaksiyaya sərf olunan qatılıq yerində yazırıq. 3 mol hidrogen reaksiyaya daxil olanda 2 mol amoniak alınır. Bəs 0,4 mol amoniak alınıbsa, neçə mol hidrogen reaksiyaya girir? Deməli, 0,6 mol hidrogen reaksiya daxil olur. Onda başlanğıc qatılığı hesablamaq üçün tarazlıq qatılıqla reaksiya sərf olunan qatılığı toplayırıq. Onda azotun başlanğıc qatılığı 1-ə bərabər olur, hidrogenin başlanğıc qatılığı yenə də 1-ə bərabər olunur. Bax, bu aşağıda həmən o hesablamalar göstərilmişdir. Uşaqlar, əminəm ki, dediklərimi başa düşdünüz. Dərsimiz bu qədər. Mövzunun sonunda məsələ və çalışmalar var. Onları həll etməyə çalışın. Diqqətinizə görə təşəkkür edirəm.
Hello, my dear friends. This is me again, your Miss Haydarova. Today our lesson is from 8th grade, Live Long, Stay Strong. And we'll have today some grammar topics too, used to and would. As you see, our topic's name is Long Live and Stay Strong. Therefore, we should search on, and we should discover the countries, the places and the people who has lived the longest life. And we should know information about long-lived inhabitants in our today's lesson. Now, as you see, there is some information in your textbook that was given about long-lived inhabitants. One of them is Shirali Muslumov, the second is Jean Comet, and the third is Antonio Todi. And you have enough information about these persons. You can continue, you can get a lot of information about these persons by reading this information from your textbook. As you see here, we have here some new words. These words are written in your text in bold. Therefore, we should find their definitions now. First word. The first word is inhabitant. Let's find its definition. So A, B, C, D, E, F, G, we have here some variants. So can it be, can it go to A, feeling or opinion about something or someone? No, of course, inhabitant goes to B, a person or animal that lives in a particular place. It means that we are inhabitants, animals are inhabitants. The second word is descended. Let's find its definition here. So descended. Descended goes to D, to go or come down. Longevity, let's pay attention to its pronunciation. Longevity, longevity. This third goes, as you see here, long. It means that living for a long time. Third goes to F. The fourth, attitude, let's find its definition. Attitude, it means it goes to A, feeling or opinion about something or someone. The fifth one is sensitive. Now let's find its definition. Sensitive, it goes to G, easily upset by their things people say or do. The sixth word is lifestyle. Let's find its definition. Its definition is E. Yes, of course, six goes to E, someone's way of living. And the seventh one, the last one, diet. Let's pay attention to its pronunciation, not diet, diet. It goes to C, the food and drink usually eaten or drunk by a person or group. Now, my dear friends, we have acquainted with the new words and their definitions enough, and let's go to the next part. As you see here, you have enough information about long-lived inhabitants from your textbooks, but now I would like to travel with you to the world. Let's see which countries, which places are popular or famous for longevity. Now, in these countries, people live substantially longer than worldwide average, and each place has its own secret source of vitality. So, the first place stands Japan, and the second place stands Spain. Let's find out the third one. It's Singapore. The fourth one is Switzerland. The fifth one, South Korea. Now, let's learn the secret of longevity. So, as you see from Japan, you see here two pictures. And why Japan is called or is popular for its longevity? Let's search. Okinawa, often called the land of immortals, has been a global center for longevity research. What does it mean? Much credit for this has been given to the local diet, which includes plentiful tofu and sweet potato and a small amount of fish. Active social circles among older residents and a strong community also contribute to lower levels of stress and a strong sense of belonging. The next, Spain. Pay attention and be more attentive here, because I'll give you some interesting information about the siesta. I am sure that you have heard about the word siesta. Now let's find its definition, its meaning. Spain has another longevity secret up its sleeve, the siesta. Now let's recognize
Its definition. What does mean siesta? The siesta, a rest or sleep taken after lunch, especially in hot countries. So people think all the Spaniards are doing la siesta when the shops are closed between 2 and 5, but it's simply how the working shift is organized. So the Mediterranean diet rich in heart healthy olive oil, vegetables and wine has long contributed to Spain's long-lived population. If you are forced to stop for 2 or 3 hours, then you go home or go to a restaurant where you can sit down, eat 2 courses and dessert, and have time enough to digest well. It's going to be healthier than a takeaway. Singapore. With broad access to a miracle healthcare system, Singaporeans are living longer than ever. Switzerland. Men fare better in Switzerland than anywhere else in the world. And pay attention, men here doesn't denote the male, but also female, because men is used here in general meaning. Men here denotes all the people in general meaning. South Korea is said to be the first country to hit a life expectancy of 90 years. Now, as you see here, we have grammar section. Let's find the difference between used to and would. Used to and would are both used to describe something that happened regularly in the past but doesn't happen any longer, as shown in the following 2 sentences. First, I used to watch cartoons every Saturday morning when I was very little. Now I rarely watch TV. Pay attention. This action doesn't happen anymore. The second variant. We see here used to, but let's find the difference between used to and would. When I was little, I would get up and watch cartoons every Saturday morning. Now I rarely watch TV. What was the difference here? Pay attention. Here, when I was very little was used in the second part of the sentence, but here, before I would get up and watch cartoons every Saturday morning, when I was little was used here before would. Here, when I was little was used in the first part of the sentence. We should pay attention to their usage in the sentences and, of course, their position in the sentences. However, there are 2 important differences between used to and would. The first difference is that would shouldn't be used unless it has already been established that the frame is in the past. While used to doesn't require this. This example with used to at the beginning sounds natural. As I mentioned it in my previous speech, so this example with used to at the beginning sounds natural. So, you see, I used to watch cartoons every Saturday morning when I was very little. Now I rarely watch TV. Or, however, when used to is replaced with would, the same example becomes awkward and ungrammatical. I would watch cartoons every Saturday morning when I was very little. Now I rarely watch TV. This is ungrammatical. This is awkward. And this is not true. You see here, this is ungrammatical. Let's see its correct form. But if the past time frame is established before would appears, would sounds fine. When I was little, I would get up and watch cartoons every Saturday morning. Now I rarely watch TV. The second difference between used to and would is that would is not used with stative verbs such as love, to be, or understand and feel. Let's compare these 2 sentences with the stative verb love. First, when I was a student, pay attention. When I was a student, I used to love sleeping late on the weekends. It's natural and grammatical. Why? Because we see here stative verbs after used to. So, you see, I used to love sleeping. Now, pay attention to the second sentence. When I was a student, I would love sleeping late on weekends, awkward and ungrammatical. You see here, this is ungrammatical. Therefore, you should better use love, understand, feel or to be after used to. To summarize, the use of would is more restricted than that of used to. Therefore, if you aren't sure which one to use, it's the best choice
to use, used to. Now, its negative form is didn't use, is correct, but didn't use is incorrect. Interrogative form is did you use, correct, but did you use is incorrect. Farid always used to listen to rock music. Now, my dear friends, where is the mistake here? Use listen. Of course, we don't see here two, because use is always used with two. Farid always used to listen to rock music. We should add here two. This is the second mistake. Now, let's find the third mistake. My family would travel a lot when I was a child. Is it true? Of course. If the sentence was like this, for example, when I was a child, my family would travel a lot, then it should be true. But it's a pity that we shouldn't accept this sentence correctly because it's awkward or ungrammatical. We should replace here used to. My family used to travel a lot when I was a child. But if our sentence began like this, when I was a child, my family would travel a lot, that would be correct sentence. Now, this is the third. We have already found here three mistakes. Now, let's come to fourth. Yusif used to be the best student in class. It is true. The fifth sentence. We didn't use to have any pets. Pay attention, didn't use to. Yes, of course, it's not true. It should be like this. This sentence should be like this. We didn't use to have any pets without the. D here is incorrect. So, we would love sushi. Pay attention. We would love. Is it true? Of course, it's incorrect because after would, we shouldn't use stative verbs. After used to, love, understand, or to be, or feel can be used because they are stative verbs. And after would, we shouldn't use stative verbs. After used to, it is possible. Therefore, this is our fifth mistake. We would love sushi. No, it's incorrect, but we used to love sushi. It is correct. Now, my dear friends, this is your project work. Let's get acquainted with this. First, what would you do? You'll write about long-lived inhabitants of Azerbaijan, emphasize more the names of these places which are situated in our republic. The second, use would and used to in the sentences. So that's all for today. I hope that you enjoyed our today's lesson. I did my best so to teach you something today. I'm sure that I could do something for you. And don't forget that we should follow the sanitation rules. I have some recommendations so to follow the sanitation rules. In any case, in some cases, in urgent cases, if you go out, whenever you go out, please wear your mask and follow the sanitation rules. So, and if you want to be an excellent student, you should be first of all a healthy student. Therefore, take care of yourself and see you on the channel. Take care in the meantime. See you. Bye bye. Salam değerli şagirdler. Coğrafyadan bugünkü mövzumuz inkişaf etməkdə olan ölkələrdir. Əvvəl öyrəndiklərimizdən də bilirik ki, dünya ölkələri ərazisinə, əhalisinə, idarə edilməsinə, inkişaf xüsusiyyətlərinə görə müəyyən qruplara bölünürlər. Dünya ölkələri inkişaf səviyyələrinə görə iki əsas qrupa bölünür. İnkişaf etmiş ölkələr və inkişaf etməkdə olan ölkələr. Bugün öyrənəcəyimiz inkişaf etməkdə olan ölkələr Asiyanın, Afrikanın, Latin Amerikasının 150-dən çox ölkəsini əhatə edir. Bu ölkələrin əksəriyyəti tarixən müstəmləkə olmuşlar. İnkişaf etməkdə olan ölkələr iqtisadi-sosial inkişaf səviyyələrinə görə geri qalırlar. İnkişaf etməkdə olan ölkələrin əsas xüsusiyyətlərinə nəzər yetirək. Bu ölkələrin təbii artımı yüksəkdir. Təbii artım dedikdə, doğulanlarla ölənlər arasında fərq nəzərdə tutulur. Həyat səviyyələri aşağıdır. Bu ölkələrdə urbanizasiya səviyyəsi aşağıdır. İqtisadiyyatın mineral xammal və aqrar xammal istiqamətləri vardır. İnkişaf etməkdə olan ölkələrdə faydalı qazıntıların hasilatı və satışı
mühüm yer alırsa mineral xammal ölkələri, kənd təsərrüfatının payı böyük rol alırsa aqrar xammal ölkələri adlandırırlar. İnkişaf etməkdə olan ölkələr də öz növbəsində müəyyən qruplara ayrılır. Gəlin, həmən qruplarla tanış olaq. İnkişaf etməkdə olan ölkələrin qruplarına əsas ölkələr, neft ixrac edən ölkələr, yeni sənaye ölkələri, keçid dövründə olan ölkələr, kasıb ölkələr və digər klassik ölkələr aid edilir. Gəlin, uşaqlar, bunları ayrı-ayrılıqda fərqləndirək. İnkişaf etməkdə olan ölkələrin ilkin qrupu əsas ölkələr qrupudur. Əsas ölkələr güclü potensiala malikdirlər. Ümumdaxili məhsulun həcminə görə dünyada ilk 20-likdədirlər. Əsas ölkələr qrupuna Braziliya, Meksika, Hindistan və Çin aid edilir. İnkişaf etməkdə olan ölkələrin digər qrupu neft ixrac edən ölkələrdir. Neft ixrac edən ölkələrdə neftin satışından gələn gəlir hesabına hər nəfərə düşən ümumdaxili məhsulun həcmi 10-15 min ABŞ dollarından çoxdur. Neft ixrac edən ölkələrə Birləşmiş Ərəb Əmirliyi, Qətər, Oman, Bəhreyn ölkələri aid edilir. İnkişaf etməkdə olan ölkələrin digər qrupuna yeni sənaye ölkələri aid edilir. Yeni sənaye ölkələri güclü emal sənayesinə görə fərqlənirlər. Yüksək inkişaf xüsusiyyətlərinə görə inkişaf etməkdə olan ölkələrin digər qruplarından daha çox inkişafa malikdirlər. Yeni sənaye ölkələrinə 20-ci əsrin 70-80-ci illərində Cənub-Şərqi Asiyanın ölkələri daha qabaqcıl yer almışdır. Yeni sənaye ölkələrinə Cənub-Şərqi Asiyada İndoneziya, Tayland, Malayziya, Filippin, Latin Amerikasında isə Uruguay, Çili, Argentina və s. ölkələri misal çəkmək olar. İnkişaf etməkdə olan ölkələrin digər qrupuna keçsək, bu ölkələr qrupuna keçid dövründə olan ölkələri aid edə bilərik. Keçid dövründə olan ölkələr də Şərqi Avropanın və MDB ölkələrinin əksəriyyəti və Monqolistan dövlətinə aid edirik. Keçid dövründə olan ölkələrə dünyada çox azlıq təşkil edən sosialist ölkələr, yəni Laos, Vietnam, Kuba, Koreya Xalq Demokratik Respublikasını aid edə bilərik. İnkişaf etməkdə olan ölkələrin növbəti qrupuna kasıb ölkələr qrupu aid edilir. Kasıb ölkələr dünya ölkələri arasında ən geri qalmış ölkələr, aclıq səviyyəsinin yüksək, İnkişaf səviyyəsinin isə olduqca aşağı olan ölkələri nəzərdə tutulur. Ən geri kasıb ölkələrə Əfqanistan, Bangladeş, Myanma, Haiti və digər dövlətlər aid edilir. İnkişaf etməkdə olan ölkələrin növbəti qrupu digər klassik ölkələr qrupudur. Bu qrupa Asiyanın, Afrikanın, Latin Amerikasının geri qalmış ölkələri aid edilir. Əvvəlki mövzularımızda yadınıza salsaq, uşaqlar, inkişaf etmiş və inkişaf etməkdə olan ölkələri fərqləndirməyi bacarmalıyıq. İnkişaf etmiş ölkələrdə həyat səviyyələri yüksək, inkişaf etməkdə olan ölkələrdə isə nisbətən aşağıdır. Dəyərli şagirdlər, dərsin sonunda verilən tapşırıqları yerinə yetirməklə biliklərinizi daha da təkmilləşdirə bilərsiniz. Evdə qalsaq da təhsildən geri qalmırıq. Özünüzə yaxşı baxın, sağ olun. Thank you.